Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Xalq artisti Nasibəli Dostəliyeva 21 yaşlı şəhid Kənan Rüstəmlinin xatirəsinə Laylay adlı mahnı həsr edib. Big Az xəbər verir ki, bəstənin müəllifi xanım İsmail qızıdır. Ekran işinin rejissorluğu Nail Naiboğluna həvalə edilib. Əslən Bilasuvardan olan Kənan Suqovşan uğrunda gedən döyüşlərdə şəhid olub və nəşi 21 gün ermənilərdə əsir qalıb. Qeyd edək ki, Nasibəli Dostəliyeva bir neçə gün əvvəl 41 yaşlı oğlunu itirib. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.